Azərbaycan dövlət büdcəsinin artımı haqqında danışırlar və bir neçə il əvvəldə olan vəziyyətlə indiki vəziyyəti müqayisə edirlər və deyirlər ki, bir neçə il əvvəl vəziyyət acınacaqlıymış. Belə çıxır ki, Heydər Əliyevin hakimiyyətdə olduğu dövrdə vəziyyət indikindən 4 dəfə pis imiş. İndi isə vəziyyət 4 dəfə yaxşılaşıb, Azərbaycanın büdcə gəlirləri 4 dəfə artıb. Ancaq mən sizdən soruşuram, sizin həyatınız 4 dəfə yaxşılaşıb mı bu il ərzində? Sizin gəlirləriniz 4 dəfə artıb mı? Təbii ki, inkişaf var. Bu inkişaf ancaq Azərbaycan xalqının, Azərbaycan cəmiyyətinə bütövlükdə aid deyil. Bu inkişaf Azərbaycanda hakimiyyətdə olan bir qrup adamın inkişafıdır. Siz özünüz Azərbaycan hakimiyyətinin ən yüksək pillələrində olan, güya monolit hakimiyyətdə əvvəllər fəaliyyət göstərmiş, Heydər Əliyev komandasına mənsub olan insanların, Əli İnsanovun, Fərhad Əliyevin evindən çıxan qızılları, o qızıl kərpişləri, milyonlarla dollarları gördünüz. Bax, inkişafın pulları oradadır, inkişafın vəsaitləri oradadır. Və Əvəz bəy tamamilə haqlı olaraq deyir ki, bu yalnız bu adamlarda bu qədər gəlirlər yoxdur. Bunlar hələ nədir ki? Onların milyardları var və Azərbaycanda ümumiyyətlə vəzifədə çalışan insanların hamısının korrupsiyada iştirakı labüddür. Çünki bu hakimiyyət bütövlükdə rüşvət və korrupsiya ilə idarə olunur. Və Azərbaycan hakimiyyətinin nümayəndələri Azərbaycan xalqını bu cür imtihana çəkməklə Azərbaycan xalqını elə bir vəziyyətə gətirib çıxarmağa çalışır ki, onlar öz hüquqları barədə, siyasət barədə düşünmək imkanlarına malik olmasınlar. Onlar yalnız öz balalarını dolandırmaq barədə düşünmək məcburiyyətində qalsınlar ki, siyasətlə məşğul olmağa, hakimiyyət uğrunda mübarizə aparmağa, seçkilərin saxtalaşdırılmasına qarşı çıxmağa onların imkanları olmasın. Azərbaycan vətəndaşlarının bugünkü acınacaqlı vəziyyətinə görə Yeni Azərbaycan Partiyası məsuliyyət daşıyır və hələ uzun müddətdir ki, onlar Azərbaycanın inkişaf edəcəyi barədə sizə vədlər veriblər. Ancaq bu vədlərin yerinə yetirilməməsinin biz şahidi oluruq. Hörmətli həmvətənlərim, nəhayət Azərbaycanda hakimiyyət dəyişikliyinin vaxtı zamanı gəlib yetişib. Azərbaycan cəmiyyəti buna hazırdır və mən sizin hamınızı azadlıq diləyirəm.